Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə çox ləzzətli bir salatın hazırlanma qaydasını paylaşmaq istəyirəm. İnanın, çox asan başa gələn bir salatdır, amma çox ləzzətli və çox gözəl bir görünüşü olacaqdır. Videoya keçməmişdən öncə, əgər videonu bəyənsəniz, videonun aşağısındakı like düyməsini basaraq kanalıma dəstək ola bilərsiniz. İndi isə keçək hazırlama qaydasına. Video uzun olmasın deyə mən bütün ərzaqları əvvəlcədən hazırlamışam. 6 nəfərlik salatı üçün 4 ədəd kökü bişirirəm, rəndənin xırda gözündən keçirdirəm. 4 ədəd yumurtanı bişirirəm, ayırıram sarısı ilə ağını. Ağını içərisində, sarısı isə üzəri üçün lazımdır. Hər ikisini rəndənin xırda gözündən keçirdirəm. 2 ədəd toyuğun döş ətini bişirirəm suda, didirəm. 6 ədəd kartofu bişirirəm. Rəndənin xırda gözündən keçirdirəm. 6 xörək qaşığı mayonez, 2 xörək qaşığı smetan, yarım stəkan xırdalanmış qoz və yarım dəstə göy soğandan istifadə edəcəm. Bəzək üçün isə kahıdan istifadə edəcəm. Öncəliklə 6 xörək qaşığı mayonezi 2 xörək qaşığı 25-30%-lıq xama ilə qarışdırıram. Bu cür etdiyiniz zaman, yəni xama ilə mayonezi qarışdırdığınız zaman salatlarda çox incə və zərif bir dad olur. Salatı servis edəcəyim qabın kənarlarını kahı ilə bəzəyirəm. Və kahının üzərindən salatın tən bir ortasından 2 xörək qaşığı mayonez xama qarışımından əlavə edirəm və hər tərəfinə yayıram. Üzərindən isə kartofu əlavə edirəm. İstədiyim formaya salıram kartofu və üzərindən duz istiot əlavə edib mayonez qarışımından çəkirəm və eyni qayda ilə bütün qatları bu şəkildə yığıram. Axırıncı qat yumurtanın üzərindən də mayonezli qarışımı çəkirəm. İstəsəniz kənarlarını bu cür boşda qoya bilərsiniz, istəsəniz mənim kimi bağlaya da bilərsiniz. Mayonezli qarışımla bütün salatın hər tərəfini bağladım və üzərini bəzəyəcəm. Mən bugün üzərini bu cür bəzəmək istədim. 3 hissəyə ayırdım, ortasına yumurtanın sarısını, kənarlarını isə xırdalanmış qoz ləpəsi ilə bəzədim. Siz istədiyiniz kimi bəzəyə bilərsiniz, istədiyiniz bəzəyi vura bilərsiniz. Mən belə daha çox sevirəm. Bir növ mimoza salatının dadını verir. Hətta deyərdim ki, mimoza salatıdır. Yəni, çox xanımlar qozla edir mimoza salatını, çox xanımlar yumurtanın sarısı ilə, çox xanımlar holland pendiri ilə, yəni istədiyiniz kimi bəzək vura bilərsiniz. İndi mən kəsib içində göstərəcəm sizə. Həm görüntü olaraq çox gözəl salatdır, həm dadı çox ləzzətlidir, həm də hazırlanması çox asan başa gəlir.
Bir də onu qeyd edim ki, salatı süfrəyə verməmişdən öncə, yəni bir saat öncə soyuducuda saxlamaq lazımdır ki, mayonezlə xama ərzaqların tərkibinə yaxşıca hopsun. Bu qədər. Bu da mənim sizinlə paylaşmaq istədiyim çox asan və çox ləzzətli bir salat idi. İnşallah ki, bəyənərsiniz. Göz haqqınıza halal edin. Allah hər kəsin süfrəsini bol ruzu bərəkətli etsin. Heç kimin gözü, heç kimin qazanda qalmasın inşallah. Kanalımı bəyənirsinizsə, abunə olmağı unutmayın. Videonu bəyəndinizsə, like etməyi unutmayın. Şərhlərinizi gözləyirəm. Sağ olun, salamatla qalın.